Salam uşaqlar, namazın səhifə 93-də olan tapşırıqlara baxaq. 6-cı tapşırıq. 65-in 13-də 7 hissəsi ilə 4-də 3 hissəsi 36 olan ədədin cəmi neçədir? 1-ci bu hissəni eləyək. 65-in 13-də 7 hissəsini necə taparam uşaqlar? 65-i bölərəm 13-ə, vuraram 7-ə. Çünki ədədə görə hissənin tapılması da düzdür. 65-i bölsəm 13-ə eləyər 5, 5-i də 7-yə vursam eləyər 35. İkincisi, 4-də 3 hissəsi 36 olan ədəd hissəyə görə ədədin tapılmasıdır. 36-nı bölərəm 3-ə, vuraram 4-ə. 12, 12-ni də 4-ə vursaq 48. Cəm istəyirsə, 35 ilə 48-ni toplayaram, eləyər 83. İkinciyə keçək. 5-də 3 hissəsi 15 olan ədədlər hissəyə görə ədədin tapılmasıdır. Verilən ədədi surətə bölüb məxrəcə vururam. Eləyir 13-ü 5-ə, 15-i 3-ə 5, 5-i 5-ə 25. 6-da 5 hissəsi 45 olan ədəd yenə hissəyə görə ədəddir uşaqlar. 45 böl 5 vur 6. 9, 6, 54 eləyir. Cəmini istəyir. 25 plus 54 alınlar 79. Sonra 7-yə keçir uşaqlar. Hansı ədədlə 23-ün fərqi 42-nin 7-6 hissəsinə bərabərdir? Hansı ədəd deyir uşaqlar? X yazıram. 23-ün fərqi çıx 23. 42-nin 7-də 6 hissəsi. 42-nin 7-də 6 hissəsi necə tapıram uşaqlar? 42-ni bölürəm 7-yə vururam 6-yə. Bu da eləyər 36. 42-ni 7-yə bölsəm 6, 6-nı da 6-yə vursam 36. Buradan da x-i tapsam uşaqlar, 36-nın üzərinə əlavə eləyərəm 23. X də bərabərdir 59. İkincisinə baxaq. Hansı ədədlə 17-nin cəmi x plus 17? Buranı yazdım. 7-də 3 hissəsi 36 olan ədəddir. Uşaqlar, baxıram ki, hissiyə görə ədədin tapılmasıdır. Yəni, 36-nı bölürəm, surətə vururam, məxrəcə. 36-nı bölsək 3-ə 12, onu da vursaq 7-yə eləyər 84. Buradan da x-i tapsam uşaqlar, 84-dən çıxaram 17-sini, x də bərabər eləyər 67. 8-ə keçək. 1-ci ədəd 75. Yazıram. 1-ci ədəd 75. 2-ci ədəd bu ədədin 5-də 3 hissəsidir. Ədədim neçədir? 75. Yəni 75-in 5-də 3 hissəsidir. 75-i bölərəm 5-ə, vuraram 3-ə. 75-i bölsəm 5-ə eləyər 15, vursam da 3-ə eləyər 45. Sonra bu ədədlərin cəmini istəyir. 75-in üzərinə 45 əlavə eləyərəm. Bu da eləyər 100, 20, 9-a keçək. 9 və 10 tipli tapşırıqlar uşaqlar çox tez-tez düşür. Sınaqlara düşür, summativlərə düşür. Diqqət eləmək lazımdır. Biri digərinin 7-də 2 hissəsinə bərabər olan 2 ədədin cəmi 98-dir. Deməli, mənim 2 ədədim var. Və bu ikisinin cəmi 98-dir. Məndən bu ədədlərimi tapmağımı istəyir. Uşaqlar, biri digərinin 7-də 2 hissəsi desə, mən burada birinə x digərinə 7-də 2 x yazmalıyam, düzdür. O da kəsirlərin toplanmasına gedir daha uzun və çətin yoldur. Asan yolu necə edir bu tipli misallar? Mənə biri digərinin 7-də 2-si deyər, 5-də 3-ü, 9-də 4-ü, necə kəsir deyir desin? Verilən ədədlərimin birinə 7x, digərinə isə 2x qoyurum. Yəni, böyük ədədmə 7x, kiçik ədədmə 2x qoyurum. Cəmi 98-dir, düzdür, yazıram. 7x plus 2x bərabərdir 98. Buradan da 9x bərabərdir 98. X də bərabərdir. Deməli, uşaqlar, burada böyük ehtimal ki, səhvlik var cavabda. Çünki 98 9-a bölünmür.
nədəsə böyük ehtimalçı cavabdamı səhv var, ya cəminimi səhv veriblər, alınmır. Yəni 98-i 9-a bölsək təxmini neçə alınır? 10 alınır da, 10,8 alınır təxmini. Böyük ehtimalçı 9-cu misalın həllində səhvlik var. Biz məsələn, bura 9-a bölünən hər hansı bir ədəd yazsaq, məsələn, yazaq 90 tutaq ki, 2 ədədin cəmi 90-dır. Bu 98-i uşaqlar 90 eləyə əsas odu yolunu bilək. Çünki bölünmür. Tam. Aha. Cəmi 90-dır. 90-dır. X-ə bölürəm 10. Gətirib X-lərin yerinə 10 yazıram. Deməli, ədədimin biri 70-dir. Biri də neçədir? 20-dir. Mən nə ədədlərimi istəyirəm? Burada böyük ehtimal ki, 98-i səhv veriblər uşaqlar. Gəlin 10-cu tapşırığa baxaq. Oxşar tapşırıqdır. Biri digərinin 8-də 3 hissəsinə bərabər olan 2 ədədin fərqi. Yenə 2 ədədin var uşaqlar. Bu zaman bunların fərqi çıx yazdım ora. Fərqi 40-dır. Yenə 8-də 3 deyir uşaqlar. Birinə 8x, digərinə 3x yazaram. Düzdür. Gedək tənliyimizə. 8x çıx, 3x. Fərq dediyi üçün çıxdım. Cəm deyəndə toplamalıyım. Bərabərdir 40. 5x bərabərdir 40. X də bərabərdir 8. X-i 8 tapdım uşaqlar. 8-i 8-ə vururam 64. 8-i 3-ə də vururam 24. Deməli, ədədimin biri 64, biri də 24-dür. Və uşaqlar, aradakı fərqə baxın. 64-dən 24-dən çıxsam 40 eləyir. 64-dün 8-də 3 hissəsi də mənə 24-dü verə. Yenə də deyirəm, böyük ehtimalla 9-da nəsə rəqəm səhv olubdur. 11-ə baxaq. Qızın 16 yaşı var. Yazıq, bura qız. 16 yaşı var. Bu, ananın yaşının 9-da 4 hissəsini təşkil edir. Ana. Ananın yaşı nə qədərdir bilmirəm ki. Deyir, ananın yaşının 9-da 4 hissəsi qızın yaşına bərabərdir. Yəni, 16-ya bərabərdir. Ananın yaşını necə taparam uşaqlar buradan? Hissiyə görə ədəddir, düzdür. 16-nı bölərəm 4-də, vuraram 9-a. 16-nı 4-də bölsəm 4, 4-ü də 9-a vursam eləyir 36. Deməli, ananın 36 yaşı var. Sadəcə məsələlərdə bir ona diqqət edin uşaqlar. Ədədə görə mi hissə tapasız, yoxsa hissiyə görə mi? Bazadan 25 ton kartof apardılar ki, deməli, bu da olan kartofun 6-da 5 hissəsini təşkil edir. Nə qədər kartof var bazada bilmirəm. Bunun 6-da 5 hissəsi neçədir? 25-dir. Nə qədər kartof var bilməm. Bunun 6-da 5 hissəsi olub 25. İndi mən bazada nə qədər kartof olduğunu necə taparam? Ümumini. Hissiyə görə ədəddir, düzdür uşaqlar. 25-i 5-ə bölərəm, vuraram 6-ya. Bu deyilir 30. Deməli, bazamızda 30 ton kartof var. 13-ə keçir uşaqlar. Azər 42 manat pul xərclədikdən sonra məlum oldu ki, onun pulunun 7-də 4 hissəsi qalıbdır. Azərin neçə manat pulu var? Deməli, uşaqlar xərcləyib, xərclədi. Nə qədər? 42 manat. Sonra deyir ki, pulunun qalan hissəsini verir. Fikir verin, xərclədi hissəni manatla verib, qaldığı hissəni isə kəsirlə verib. Deyir, 7-də 4 hissəsi qaldı. Mənim ümumi pulum 7-də 7-də də bütövdür, 1-dir, düzdür. Bunun 7-də 4-ü qalıbsa, deməli, mən nə qədər xərcləmişəm uşaqlar? 7-də 3-ün xərcləmişəm. 7-nin 4-ü qalıbsa, deməli, mən 3-ün xərcləmişəm. Məndən də ümumi pulumu istəyir. Nə qədərdir ki, 7-də 3-ün xərcləmişəm? Ümumi pulumun 7-də 3-ü deməli, mənim 42 manatdır uşaqlar. Onda 42-ni bölərəm 3-ə, vuraram 7-yə. Bu deyiliyər 98 manat. Sonra 14-də keçir uşaqlar. Bunların hamısı demək olar ki, oxşardım. Traktorcu 36 hektar yer şumladıqdan sonra yazıram, şumladı 36 hektar. Şumlanmamış 7-də 3 hissəsi qalır. Qaldı 7-də 3 hissəsi. Uşaqlar, yenə nə qədər hissəsi mən şumlayıbdır? Onu tapmaq üçün 7-dən 3-ün çıxarım. Deməli, nə qədər hissəsi şumlanıb? 7-də 4.
Mənim torpağımın ümumi sahəsi nə qədərdir ki, bunun 7-də 4 hissəsi 36 eləyir. 36-nı bölərəm 4-də, vuraram 7-yə. Bu da eləyər 63 hektar. Keçək sonuncu tapşırığımıza 15-ə. Tikintiyə 64 min kərpiz gətirildi. Bir briqada gətirilən bütün kərpizlərin 8-də 3-ünü, o biri briqada isə 4-də 1-ini işlətdi. Neçə kərpiz qaldı? Uşaqlar, bunu iki yolla sizə izah eləyəcəm. İkisini də izahını verim. Hansı yolsa rahat olsa o yolla həll eləyərsin. Deməli, iki briqada gətiribdi kərpiz. Ümumi də 64 min kərpizimiz var. Birinci briqada 8-də 3-ünü gətirib, ikinci briqada da 4-də 1-ini işlədibdi. İndi gəlin, baxaq görə, birinci briqada nə qədər işlədib? 64 mini ümumi fikir verin, bütün kərpizin deyil. Bölərəm 8-ə, vuraram 3-ə. 64 min böl 8 vur 3 eləyər 24 min. Deməli, birinci briqada 24 min kərpiz işlədi. Uşaqların nədə səhv olur? Sonra 24 minin 4-də 1-ini tapırlar. Uşaqlar, bizə desəydi ki, ikinci briqada birinci briqadanın işlətdiyinin 4-də 1-ini. Onda bəli, 24 minini tapardı. Elə bir söz yoxdur ki, gəlin o biri briqadada 4-də 1-ini. Deməli, o biri briqadada ümumi kərpicin 4-də 1-ini işlədib. 64 mini də 4-də bölsə eləyər 16 min. Yazıram 16 min. İndi mənə deyir, neçə kərpic qaldı? 64 minlə çıxaram. 24 min və 16 minin cəmini. 24 ilə 16-ını toplasaq eləyər 40, 64-dən də 40-ını çıxsaq 24 min dənə kərpicimiz qalır. Əlimizdə 24 min kərpic qalır. Bu, bunun birinci yolu uşaqlar. Bir yolunu da sizə izah edeyim. Kəsirlərlə işləyəcək indi. Aha. Deməli, uşaqlar, birinci briqada kərpicin 8-də 3-ünü işlədib. İkinci briqada 4-də 1-ini işlədib. Məndən qalanı soruş. Mən tez 4-də 1-i də 8-də bərabər eləyirəm. Tez 2-yə vururam ki, məxrəzlər bərabər olsun. Bu da eləyir 8-də 2. Deməli, birinci briqada 8-dən 3-ün, ikinci briqada 8-in 2-sini işlədibsə, neçə hissəsi qalır? 3-ünü işlətdi, qaldı 5-i. O da 2-sini işlətdi. Düzdür. Yerdə qalır 8-də 3 hissə. Bir daha deyirəm uşaqlar. Birinci briqada 8-də 3-ünü, ikinci briqada 8-də 2-sini işlətsə nə qədər qaldı? 8-dən 3-ünü, sonra da 2-sini çıxıram. Yəni 5-ini çıxıram ki, görüm əlimdə nə qədər qaldı. Qaldı 8-də 3, onda 64 mini bölərəm 8-ə, vuraram 3-ə, eləyər 24 min. Bir misalla da uşaqlar bu məsələni həll eləyə bilərik. Sağ olun uşaqlar.